Salam hörmətli tamaşaçılarımız, bugün addım-addımda sizi diqqətdən, qayğıdan və sevgidən kənarda qalmış uşaq yaşından gənc yaşına qədər insanlarla tanış eləyəcəyik. Biz bəzən bu insanların yanından keçirik, amma görmürük. Hətta onlarla söhbət etmək ağlımızın ucundan belə gəlib keçmir. Biz bu insanları çəkdik və onlarla söhbət etdik. Gəlin baxaq, amma yalnız baxmaq üçün yox, həm də görmək üçün baxaq. Valideynin himayəsindən kənarda qalan, valideynin nəzarətindən kənarda qalan uşaqların tərbiyəsi, təlimi üçün zərri olan hər bir şeydən kənarda qalan uşaqlar və günün çox hissəsini hardasa saat 8-dən 24-ə qədər, 12-ə qədər küçədə hər hansı bir fəaliyyətlə məşğul olan uşaqlara küçə uşağı deyə bilərik. Küçə uşağı atılır, ona atatır, küçələrdə qalırlar da, onları da adı olur küçə uşağı. Anam var, bacım var, qardaşım var. Haradadılar anan atan? Yablaqda. Dilənirik. Dilənirik. Bəzən çox təəssüf hissinlə qeyd etmək istəyirəm ki, istər məktəbdə oxuyan, istərsə də internat məktəblərində yetimə valideynindən məhrum olan uşaqların o küçədə həyat tərzi keçirənləri bəzən qarışdırırlar. Əslində, valideynin himayəsindən kənarda qalan, valideynin nəzarətindən kənarda qalan uşaqların küçə məşğuliyyətindən məşğul olmaları, təlim-tərbiyədən kənarda qalmaları özü də əslində bizim indiki cəmiyyətimiz üçün bağışlanılmaz bir cəhətdir. Biz bu uşaqları bir qayda olaraq iki qrupa bölürük. Küçədə olan uşaqlar və küçə uşaqları. Küçə uşaqları imtina olunmuş, ev eşiyi olmayan, bütün gününü küçədə keçirən uşaqlardır. Küçədə olan uşaqlar isə valideynləri olan, lakin pul qazanmaq üçün günlərinin çox hissəsini küçədə keçirən uşaqlardır. Bu fərqi bilmək çox vacibdir. Amma mahiyyət etibarilə hər ikisini də biz küçə uşağı kimi nəzərdən keçiririk. Bir nömrəli internatda oxumuşam. Buranı da qutarandan sonra kim ara istəyir gedir də. Yəni kimin yeri var gedir, kimin yeri yoxdur. Yəni hara gəlsən get. Yerin yoxdur, məcbur olub küçədə qalmalısan. Gedib bir dənə damda yatmalısan, eləməlisən ki, yuxusuz qalmayasın. Məni qapının ağzına qoyublar, internet məktəbinin qapısının ağzına qoyublar. Mənim orada adımı tapdıq qoymaq istəyiblər. Tapdıq. Valideynin himayəsindən kənarda qalan, valideynin nəzarətindən kənarda qalan uşaqların qeyri-normal həyata qədəm qoyduqlarının şahid oluruq. Uşaqların bəzən əməyi istismar olunur. Burada nə iş görürsən? Dilənirsin, maşını yuyursun, nə qədər pul qazanırsın? Nəyini sıfası pulları? Kvartirə verir, bir də yeməyə verir. Dilənirsən, bəs sonra kim dilənir evdə? Qardaşım. Nə qədər pul qazanırsın? 3 il. Məktəbə gedirsən? Niyə? Qoymalar. Qoymalar məktəbə. Neçə yaşın var? Bilmirəm. Heç hərf tanıyırsan, yaza bilirsən, yaza bilirsən. Yox. Məktəbdə oxumaq istəmirsən sən? Oxuyabilirim. Oxumaq istəyirsən? Amma nə deyirlər evdəkilər? Geç. Deyirlər getmə məktəbə. Deyirlər dilən, hər gün sənə deyirlər dilən. Hı? Yaza bilmirsən, o pulları tanıyırsan, hə? Örgədib, kim sən örgədib? Mamam. Bəs tutaq ki, bir gün ərzində pul aparmasınız, nə olacaq? Vurur. Vurur sizi? Biz həmin uşaqların intellektual səviyyəsini yoxlayanda, biri var andan gəlmə intellekt, bir də var qazanılmış intellekt. Hər ikisində onların intellekt səviyyəsi aşağıdır. Və valideynlərin böyük əksəriyyəti belə dəstək verirlər ki, onsuz da mənim uşağım, yəni məktəbə gedirsə də oxumur. Və uşaqlar da bir tərəfdən sevinirlər ki, biz
həyətdə, küçədə işləyirik, pul qazanırıq və onlara bu özünü təsdiq eləməyə güc verir. Yəni özünə təsdiq formasıdır. Bir tərəfdən də uşağın statusu qalxır. Çünki evdə valideynlər ona hörmət edirlər ki, pul qazanır, pul gətirir. Onlar elə bir ki, bu günlə yaşayırlar da. Və bu gün var, bu gün mən müəyyən miqdarda pul qazandım. Bu gün mənim keyfim belə deyə, əhvalım yaxşıdır. Sabah da belə ola bilər. Children on the street. Küçədə olan uşaqlar bəzən ailələri tərəfindən emosional dəstək görürlər. Amma küçə uşaqlarının isə heç bir dəstəyi yoxdur. Buna baxmayaraq, hər iki qrup uşaqlar da istismar və zorakılığa məruz qalır. İşləyirik orada, burada, Farnikdə, Məşdağdə, fəhləli izad edirik. Nə qədər pul qazanırsınız? Nə, hörmət edirlər də 5 manat, 10 manat, 3 manat. Eləsi 1 manat verir, istivar 2 manat verir. Qədər işin əməyin müqabilində az deyil mi bu? Gölər ki, sakişan, işlədirlər pulumu vermir, elə silah vermir, elə silah verir. Dilənirsən, niyə? İşləyirsiniz burada, maşın yürsün. Nə qədər pul qazanırsınız günə ərzində? Valideynlərin müəyyən bir qismi öz uşaqlarını müəyyən vaxt çərçivəsində məktəbdə olmasına, məktəbdən sonra gəlib dərs məşğələlərinə hazırlaşmasına, sonra valideynlə əlaqə saxlamasına ciddi nəzarət eləmirlər. Bu da istər-istəməz küçədə səfil həyat keçirən uşaqların cəmiyyətimizdə müəyyən qisminin artmasına gətirib çıxarır. Bütün dünyada uşaqların küçə uşaqlarına çevrilməsinin səbəbləri standartdır. Bunlar yoxsulluq və ailədə baş verən problemlərdir. Birinci yerdə cəmiyyətdə baş verən, yenidirəm, sosial, iqtisadi və siyasi dəyişikliklərdir. Əhalinin kənddən şəhərə axını və işsizliyi. Əsas, belə deyək, faiz dərəcəsi çox olan səbəb valideynlərlə uşaqlar arasında konflikt münasibətlərinin əmələ gəlməsi. Yəni, ailə daxilində münasibətlər gətirir, ona çıxardır ki, uşaqlar evdən qaçırlar, küçəyə pənah gətirirlər. Əziz dostum məndən küsübün yemcidin, yat kimi ayrılıb çıxdı evimdən. Atana da olamayan uşaq da qalır ortalada. Atana nə qədər çalışını barışdırıcın atana, yenə atana elə barışmaq istəmir. Özləri öz ailəsini dağıtın, neyə nə olar, uşağın neyə nəsin ona? Bir gün anam çox döyürdü də mənə, əlimi yandırırdı, hər şey deyirdi. Mən daha ki, bezdim. Anan sən çox döyürdü? Aha, öz anam. Aha. Bezdim onu, benim ya harası yetməliyəm də. Aha. Mən də özümdə qərarlaşdım ki, onda 10 yaşım var idi mənə, 10 yaşım var. Qərarlaşdım ki, çıxın gedin bura, şəhərə gəlin. Yani dedim, başıma nə gələr, gələr də. Qayıtmaq istəmərəm, heç başım, qayıtmaq istəmirəm. İnternetdə. Bəs ana, atan var, sən yaşayırlar? Anam ölüb, rəhmi deyil. Nə vaxt rəhmi deyil? Məni məktəbə qoyandım. Atam sonra qovdu. Qovandan sonra gəldim bura. Niyə qovdu? Qoymadı, yaşamağa qoymurdu. Deyir ki, sən mənim oğlum deyilsin. Mənim kimləri bir neçəsi imtina olmuşdu. Bizim heç valideynimiz yox, heç bizə axtaran yox idi. Biz yetimlər, sırf yetimlər də, yəni anadan atadan imtina olunmuş uşaqlar. Bizim gözümüz həmişə yolda qalıb, həmişə də mən müəllimə o sualı verirdim ki, müəllim, görürsən bizi bu dünyaya gətirən, görürsən bizim valideynimiz var yoxsa yox? Yağayarkən yamğır göz yaşım, dolan aydır yalnız sırdaşım, bir ilkə yox qoymaqqa başım, hicranlı tün buldu yoldaşım, bir ilkə yox qoymaqqa başım. Bilmək olmur da ki, sabah başıma nə işləyir, sonra elə oldu ki, beş əməkdən tutardım, qaldım həqiqətən də küçədə. Harda qalmışsın bəy, bu küçədə harda? Elektriçka yeri var, bax bir müddət orada qalmışam. Bülvarda məsələn soyuq idi, dəniz qırağı idi, yay deyildi, qış idi. Skamekada yatmışdım, polis gəlib oyadırdı məni, mən də bilmirdim hara gedim. İsti olsun deyənə mən də gedirdim. Bülvarda belə gülləri olur axı, güllərin ortasında yatırdım, həm bu yanımı qoruyurdu külək, həm bu yanımı, həm də polis görmürdü, yəni durdum. Bu iskamikada qadan, o bir iskamikaya qollayırlar. Tanrım birgən bəxtən köngül tox, ozı bəlkə dərdsiz insan yox, qəlblərgə hecə... Damda yatıram, soyuq var. Soyuqda damda yatırsın? Krişə var. Yorğanı öpürəm, paltarla yatam, soyuq olmasın. Altıma kardon sağlam, bunu da üstümə sağlam götür. Küçə həyatı yaşayan uşaqlar öz yaşlarından kənarda qalıblar, öz yaşlarından ünsiyyətdən kənardadırlar.
müəllimlərin belə götürək, müəllimlərin diqqətindən, qayğısından kənardadılar. Valideynlərin diqqətindən, qayğısından kənardadılar. Ağlımız kəsəndən 6-7 yaşından düz bugünkünə kimi, yəni elə bir şey qarşımızda olan valideynin uşaqdırsa, onunla biz məndə aramızda böyük bir fərq var. Nədir o, məsəl üçün, nədir o? Atanın alanı, yəni bunun qalacaq yeri var, bilirsən, bu ürək istədiyini yiyir. Amma mən onu fikirləşirəm ki, ay Allah, mən bir günləri kalpazı çörək yedim, səhər onu yedim, mən daha məcburi qarnıma acı qalmasın deyilə. Ha, yenə də o yeməyi bir də təkrar. Elə bir ki, bir gündə həmən ki, bir də təkrar olmalı. Biz əsasən küçə uşaqlarının 85%-nə Bakıda, digər 15%-nə isə başqa böyük şəhərlərdə rast gəlirik. Bizdə olan bir məlumata görə, hal-hazırda 500-600 uşaq küçə uşağı kimi qeydə düşüb. Onlar sanki küçədə böyük həyatı yaşayırlar. Səhər tutaq ki, yuxudan oyandın, hə? Yuxudan oyandın, neyinirsən? Onu ged vərzim yuram, göv çörəyimi yiyirəm, bir də gedirəm dilənmə. Neçə yaşın var sənin? 10 yaşım var. Məktəbə getmirsən? Yox, getmirəm. Niyə görə dillənirsin? Nə bilim, elə əvvəllə belə işdə olmuşuq, belə də gedəyim. Adın? Ramin. Ramin, sən də bu küçədə qalan uşaqlardansan, küçədə yaşıyorsan? Bəli, bəli. Biz üzə aşağı polkaya kimi hamı küçədə qalan uşaqlardır. Sən də qaldığın yer haradadır? Qaldığım yer balaca putqadır, orada qalıram. Burada neçə nəfər qalırsınız? Burada olur, eləsi yeri olmayanda gəlirik, çağırırım. Burada qalır. Biri stolda yatır, bir nəsəlçə burada yatır. Bir qalqırmızı yatırır. Burada qalqırmızı yatırır. Bax, balaca yerdir, səhərə kimi. Burada oturmuşuq, o bura haradır? Bura. Pardon? Axı buranın tavanı, sonra bütün damır, yaxşıdır bütün bura. Necə yaşayırsan burada? Bundan la pis idi, düzəltmişəm, eləmişəm. Bizim yerimiz yox idi səni çəkməyə. Biz məcbur olduq maşında çəkəyik səni də. Narahat elədi bu. Hə, narahat elədətdim, gör. Maşında mən çəkilədirəm, heç olmasa yerim olsaydı yerimdə çəkərdim. Yağayarkən yağmur göz yaşım, dolan aydır yalnız sırdaşım. Bir yelkə yox qoymaqqa başım, hicranlı tün bu. Sigaret satırıq, indi alan zəhmətlə pul qazanırıq, araba sürürük. Metrolar qarşısında, məsəl üçün, aeroportda araba sürürük. O da nə işləyir? Gündəlik 3 dəfə yemək versin, bunun qarnına ac qalmasın. Yəni, bunların məqsədləri ancaq ac qalmamaq üçündür. Ac qalmamaq üçün. Elə insanlar var ki, məqsəd odur ki, çox pul qazansın, həyatını yaxşı bulsun, amma... Yox, elə şeylər yox. Biz, kəndə deyiləm, bizlər o ümidlə yaşamaq üçün. Ay, pul yığım, çeyriyim. Çünki mən pul yığasıyım. 5 mal pul eləm, 4 mal pul eləm, onun 3 maldan atıram ki, səhər burada mən qovmasınlar. Necə düşmüsən, sən bu həyatın? Küçə həyatından necə tanış olmuşsan? Deməli, məktəb oxudum, internet məktəbini oxudum, 2 nömrəli internet məktəbini. Hə. Qutardım oranı. Sən də anan atan imtina eləyibsən mən? Bəli, anam atam imtina eləyib. Yoxdur, heç kəs yoxdur. Həyatda bir dənə bacım var. Ona baxıram, ona görə yaşayıram həyatda. Yoxsa mən çoxdan yaşamazdım. Peşə məktəbində oxuyan vaxtlar mən uçinikdə yanırdım. Prosta yerim yox idi mənə qalmağa. Yəni uçinikdə yanmışdım, tam saçı öyrənmişdim. Sonra dedim, əlimdən ancaq bu sənət gəlirdi. Ha, belə, yəni... Bərbərliyə başladım. Gündüzlər işləyirsən, gecələr yatırsan. Gündüzlər. İndi müştərilər də daha yaxşı salonlara gedirlər də, daha salonlar çoxdur, daha modern. Gələn olur, burada müştərilərin olur. Müştəri bir sənətə, müştərinin özünü də bilir ki, mən həqiqətən də burada qalmalıyam. Yəni, kimsə, o gedər, ha, yəni imkansız olduğuma görə o gedir elə bir yerə. Saçı üzü neçə düzəlmişsən? Əlbəttə ki, başla üzü 40-ram 2 manatdır. Aç qalmamaqdan ötürü. Amma şəhərdə ən aşağı 10 manatdır. Yəni saç, sadəcə saç. Yox, mən heç o haqda fikirləşmirəm. Mən deyirəm ki, bircə buranın arendasını verə biləyim. Yəni səhər, mən bunu heç nə demirəm. Bircə ay mən buranın arendasını verməsəm, yəni yaşayacağım ki, olur. Müəllimlər
müəllimlərindən sorğu keçmişdik, polis işçiləri ilə, internat direktorları ilə, tərbiyyəçilərlə, adi vətəndaşlarla və onlara münasibət belə deyək, çox deyəndə ki, mənfidir, yəni neqativ haldır və insanlara münasibətlə gələndə, deməli, küçədə yaşayan insanların uşaqların münasibəti var, bir də küçədə işləyib evdə yaşayan uşaqların. Küçədə yaşayanların valideynlərə münasibəti mənfidir. Yəni, onlar günahlandırırlar ki, valideynlər günahkardır ki, biz küçəyə gəlmişik də. Amma küçədə işləyib evdə yaşayan uşaqlar günahlandırırlar devləti ki, devlət günahkardır ki, biz küçədə işləyirik. Yəni, səncə sənin bu cür olmağı var? Kim səbəbkar olur? Yəni, səbəbkar əlbəttə ki, valideynlərdir. Yaşayırlar valideynlərdir? Valideynləri yəqin ki, yaşayırlar, yəqin ki, yaşayırlar, görənlərsə. Yəni, bilirsən adlarının, sonuç adı nədir, kimdir, harada qalır? Dokumentdə var. Nədir dokumentdə adlar? Dokumentdə Mahmuddur, babamın adı. Mamamın da adı Məhəbbət. Mamam, papan, haradadırlar onlar? Onlar da elə bu işdən məşğuldur. Kömək eləsənlər, evimizi düzəldək. İşdə versələr də işləyərik və salam tatilindən əl çəkərik. It is very important to provide beynəlxalq təcrübədən çıxış etsək, bu uşaqların küçəyə düşmə səbəblərini araşdırmaq, onlara sığınacaq yerləri vermək, müvafiq təhsil və peşə təlimi ilə təmin etmək və bütün bunlardan sonra isə onların ailələri varsa müəyyənləşdirilib, bu ailələrə maddi dəstək göstərmək lazımdır ki, gələcəkdə bu hal yenidən təkrarlanmasın. Dövlət bunu təmin etməlidir ki, ailələr və vətəndaşlar adekvat iqtisadi dəstək alsın və onlar öz uşaqlarını küçələrə salmasın və uşaqlarından imtina eləməsinlər. Throwing their children in the street. The problem with küçə uşaqları ilə bağlı problem ondan ibarətdir ki, bu uşaqların müdafiəsi və onlarla məşğul olmaq üçün bir çərçivə və yaxud çərçivə sənədi yoxdur. Dövlət tərəfindən internat məktəblərinə qayğı və himayə son dərəcə xüsusən Heydər Əliyev fondunun tərəfindən çox ciddi diqqət artırılıb. Uşaqların mənəvi tərbiyəsinə, onların əməyinin məqsədə yönlü şəkildə gələcək əməklərinin təşkili üçün müəyyən peşələrini öyrədilmək üçün adımlar atılır. Respublikamızda 4 belə tədris müəssisəsi var. Bu məsələ əsas təhsillə əhatə olunublar. Və bu uşaqlar, deməli, əsas təhsili qurtardıqdan sonra onlar peşə yönümlü məktəblərə cəlb olunurlar. Bu uşaqlar ali məktəblərə, texnikumlara qəbul olduqda həmin uşaqlar 23 yaşına qədər, yəni tədris müəssisəsini bitirənə qədər həmin